Xüsusi zikirlər. Yeni mövzu. Yəni Quranda ayələrimiz var ki, biz o ayə çatanda rəvayətlərə əsasən orada müəyyən bir zikirlərin deyilməli yaxşıdır. Bəzi var ki, mənbəsi var. Yəni İmam Peyğəmbərin hədisi var. Bəzi mənbəsi yoxdur, mənbəsi bizim o xanımlardır. Yəni o barədə bizim hədislərimiz yoxdur. Amma həmin xanımlar məclisdə olanda, məsələn, Quran ayəsi oxuyurlar, ora salavat deyirlər. Nə deyirlər? Deyir. Əgər o barədə mənim etibarlı mənbə və müşriyin göstərişi varsa, hə, yoxdursa, xüsusən də Həl Əta var, İnsan surəsi. Onu oxuyanda zikirlər deyirlər. İndi hədis varsa, başlıca qəbul edirik. Yoxsa, yəni elə şey var ki, hədis olsa lap yaxşı olar. Olmasa da ki, hər hansı bir İmam Peyğəmbərin hədisi və yaxud da müşrikdən göstərişi. O ayədə məsələn məqsəd Peyğəmbər, imamdırsa o heç. Ayə İmam Peyğəmbər danışırsa, işarətsə, o heç. Məsələn, oxusan Kəvsər surəsi, məqsəd xanım Fatimədir. Deməz, ürəyinə salavat ona göndərirsən. Ki, xanım Fatimədir, Allahın salamı olsun. Belə. Ən çox bildiyimiz Ər-Rəhman surəsidir. 78 dənə ayəsi var. Bir ayəsi 31 dəfə təkrar olub. Hansıdır? Hamı bir də. Fəbəəyyi ələi rabbikumə tükəzzibən. Burada sualdır. Ritorik suallar var Quran-ı Kərimdə. Sənə cavab gözləmir. Yəni, hələ cavabın özü budur. Allahın hansı nemətlərini inkar edirsiniz? Tükəzzibən demişəm o sizə. 2 nəfəri bildirir. Düşünməyək ki, Allah Teala orada danışır insanların hörmət ünvanında. Ey siz insanlar, yox. Tükəzzibən əlifini 2 dənə tərəfi bildirir. İnsan və cinlər. Çünki qiyamətdə mələklərdən, heyvanlardan, bitkilərdən sorğu-sual olunmayacaq. Cəhənnəm məxsus kimə? İnsan və cinlərə. Demir ki, ay heyvanlar, sən niyə mənim məsələn içində yedin göyərti mənə şükür eləmədin? Yox, bəzən deyirlər, toğ su içib başını qaldırır. Yox, boş söhbətdir o. Heyvanların şükürü ayrıdır. Yəni su içməsə o şükür eləməyəcək. O toğun başını qaldırması başqa əlaqəsi var. Bizə hamısı belə din məhəbbət adından avamlığa yozmayaq. Yaxşı. Əlaqəsi yoxdur. Hə, fəbəəyyi ələ. Orada 2 nəfərdir. İnsana və cinlər. Niyə? Deyim sən bu ayəyə gələndə xüsusi zikir var. Mən zikri burada qeyd etmişəm. Səvabul Ə'mal kitabı. Cild 1 səhifə 6-dır ya səhifə 116-dır. 116, bəli, mən rəqəm bilməm. Xətdir, yoxsa 1-dir. Səvabul Ə'mal kitabında. Yazıb ki, sən bu zikri, sən Quran-ı Kərim oxuyanda və eşidəndə, bu gəli çatdılar bura, qutardılar tükəzzibə, nə deyirsən? La, inkar. La bi şeyin min alaikə Rabbi ukəzzib. Xeyr, Allahın danılan, inkar edilən bir neməti yoxdur. Yəni, hamısına şükür deyirsən. Hər bir nemətin şükür olsun mənasında. Və yaxud da, ya yuhəlləzinə amənu, ey iman gətirənlər, nidasın, xitabın, çağırışını, üslubunu eşidən nə demək yaxşıdır? Ləbbeyk, Allahümmə ləbbeyk və sə'deyk. Ləbbeyk yəni ki, qəbul, baş üstə, oldu. Bizdə hərbidə var, oldu komandir. Elədir ki, var. Deyirsən bunu deyəsən. Hamısı mənası həm ləbbeyk, həm də ki, sə'deyk. Hər ikisi mənası da eynidir. Yəni, sən əmrə mən tabiyəm. Ey iman gətirənlər. Deyirsən, bəli, ləbbeyk, Allah iman gətirən mənəm. Sonra, oxuyanda Tin surəsinin axırıncı ayəsi var. Ələysəllahu bi əhkəməl həkimin. Sual verir. Hakimlərin hakimi Allah deyilmi? Deyib, bələ. Və ənə ələ zalikə minəş şahidin, bəli. Və mən də buna şahidlərdənəm. 4-cü, oxusuz qul yə əyyuhəl kafirun. Ey kafirlər ayəsini oxuyanda, əyyuhəl kafirun, deməli, qutararından sonra nə deyirsən? Qutardın surəni. Rabbiyallahu və dinil İslam. Rəbbim Allahdır və dinim İslamdır. Yəni, kafir sözü mənə aid deyil. Neçə oldu? 4-5-ci. Səbbih ismi rabbikəl ə'la. Ə'la surəsinin 1-ci ayəsini oxudun. Deyirsən nə? Subhanə rabbiyəl ə'la. Mənim Rəbbim Allah ucadır. Bunlar hazır müstəhəbdir ya, vacibatdan deyil. İnsan gələ oxuyur Fatihə surəsinin qutardı
vələzzallin nədir? Elhamdülillahi Rabbil alemin. Allah sənin çox şükür olsun. İnsan gələ oxuyur İxlas surəsini. Qul huvallahu əhəd. Allahu əhəd dedi ki, qutardı surə. Yaxşı deyəsən 3 dəfə. Kəzəlikallahu Rabbi. Kəzəlikallahu Rabbi. Kəzəlikallahu Rabbi. Mənim Rəbbim bax belədir. Ehtiyatsızdır. Mənim doğumum doğulmay filan və s. Müstəhəb də bu. Namaz qılanda bir cəmaatla pişəmaz vələzzalin qul vallahu qutardı. Dilinə Allahu Ekber, Kəzəlikallahu Rabbi qunut. Belə bir şey var, bu cümlə var. Və sonuncu, insan qutaranda Qiyamət surəsini oxuyur. La uqsim biyavmil qiyamə. Bunun qutarması nədir? Subhanəkə, Allahümmə bəla. Ya Allah, sən paksan, Allah bəli elədi. Və s. Şimdi mən burada harasa, desən 8 dənə saydım. 8-ini saydım ki, sizə lazım olar. Çoxdur ya, burada 8-i də mən hamısını qeyd elədim. Daha o deyir, simirci eləmədim ki, sizə lazım olar.